72-ci suala baxaq. 72-ci sualda burada baxın uşaqlar. What it is. Bax, burada görürsünüz, əvəzliyimiz və xəbərimiz nədir? Təkdir. Deməli, ikinci testə baxaq. Useful pieces of information. Bax, söz önlü ifadələrdə söz önünə qədər olan hissəyə baxırıq. Söz önünə qədər olan hissədə useful pieces cəmdədir. Amma burada əvəzliyimiz və xəbərimiz nədir? Təkdir. Ona görə burada 2 nədir? Cəmdədir. Ona görə 2 səhvdir. Və üçüncü testdə wonderful sight. Gözəl yerlər. Baxın, yenə də sifət ismi təyin edib. Yerlər cəmdədir, amma burada əvəzli və xəbərimiz təkdir. Yəni, burada 3 də səhvdir. Cavab qalır 1 ilə 4-də C variantı. 73-cü testdə baxın. Yenə də burada baxın. Əvəzliyimiz və xəbərimiz nədir? Təkdir. Deməli, A variantına baxaq. Fət deyə. Deyə sözünün qarşısında eyyən artıqlı varsa tək olurdu, yoxdursa cəm olurdu. Şipdir, deyərdir, fişdir, sıvaylı. Yəni, təki və cəmi eyni olan isimlərdir. İndi bunun qarşısında artikl olmadığına görə bu cəmdədir. Amma əvəzliyimiz və xəbərimiz nədir? Təkdir. Ona görə A variantımız səhvdir. Brilliant ideas. Bax, burada idea da, fikirlər də cəmdir. Amma burada əvəzli və xəbərimiz təkdədir. B variantında interesting story. Maraqlı hekayə. Burada sifət ismi təyin edir. Hekayə sayılan olduğuna görə mütləq qarşısında eyyən artıqlı olmalıdır. Olmadığına görə B variantımız da səhvdir. D variantında sweet jam. Dadlı mürəbbə. Bax, mürəbbə sayılmayan isimdir. Qarşısına artikl gələ bilməz. Deməli, burada cavab qaldı E variantı. Tasty porridge.